Bir müddət əvvəl gümrük yolunda baş vermiş qəzada həlak olan Xankəndi sakini 20 yaşlı Helenin anası Akvard Səfəryan, Ermənistan Başnaziri Nikol Paşinyan və Xarici İşlər Naziri Ararat Mirzayana açıq məktub göndərib. Global Info az xəbər verir ki, o qızının cəsədinin 14 gündür Gorus morğunda saxlanılmasının qəbul edilməz olduğunu vurğulayıb. Qadın bildirib ki, Paşinyan və Mirzayan Helenin meytini siyasi məsələyə çevirir. Mənbələrin yazdığına görə, meytin Laçın yolundan Qarabağa buraxılmasında heç bir problem yoxdur. Yəni, rəsmi Bakı Helenin meytinin Xankəndiyə gətirilməsinə maniyyə törətmir. Lakin Ermənistan hakimiyyəti beynəlxalq aləmdə Azərbaycan gənc erməninin cəsədinin ailəsinə verilməsinin qarşısını alır fikrini yaratmaq üçün Helenin meytini Gorusda girov saxlayır. Bununla Azərbaycana təzyiq edilməsinə nail olmaq istəyir. Belə demək mümkünsə, rəsmi İrəvan danışıqlar masasında gənc bir qızın meytindən alət kimi istifadə etməyə çalışır. Qeyd edək ki, Laçın postu qurulandan bəri Azərbaycan mülki ermənilərin, xüsusən xəstələrin Ermənistana daşınmasının qarşısını almayıb. Əksinə, xəstə və yaşlıların postu daha tez və rahat keçməsinə şərait yaradıb. Helenin meytinin Xankəndiyə gətirilməməsinin səbəbi odur ki, Ermənistan hakimiyyəti onun nəşini girov saxlayır. Xatırladaq ki, avqustun 14-də İrəvan Gümrü avtomobil yolunda baş vermiş qəza nəticəsində 11 erməni ölüb, 6-sı yaralanıb. Ölənlərdən biri 20 yaşlı Helen olub. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.